Deməli, dəyərli izləyicilərimiz, bu gün Pərviz sizə Xətai rayonu Köhnə Günəşliyə gedən yolda 555 servisin yanında, Neapol dairəsindən yuxarıda ucuz qiymətə, əlim yandı qiymətə, bugünkü gün Xətai rayonunda bu qiymətə, bu kvadratda mənzil tapmaq çətin məsələdir. Deməli 80 kvadrat kupçalı, kupçada 70 kvadratdır dəyərli izləyicilər. Qanuni 3 otaq, yeni təmirli, ola bilər qapıların dəyişilməyə ehtiyacı ola bilər, amma bugünkü gün istifadəyə yararlıdır. Leningrad proyekt, geniş otaqlar, geniş dəhliz, evin giriş qapısıdır. Sağda yerləşir bir yataq otağı. Skvaznoy mənzildir, hörmətli izləyicilərimiz. Məhəlləsi qəşəng, sakit məhəllədir. Baxın. Geniş dəhlizinə qədər, geniş balkonuna qədər hamısı qaydasındadır. Kondisionerinə qədər hamısı qaydasındadır. Liftli qazlı binadır, sənəd kupçadır. Ətrafda sıx binalar deyil. Bugünkü gün köhnə binanın özümə ən xoşu gələn odur ki, yəni həmişə ortada park olur. Maşın saxlamağa yeri olur. Baxın, bu mənzil bugünkü gün neçəyə təklif olunur? 169 min. 169 min manata 80 kvadrat. Bugünkü gün böl gör nə qədər eləyir hələ? Nə kvadrat nə? 2000-ə əladır. Bugünkü gün 3500-dən bahadır. Yəni ki, Xətai rayonunda, bu Əhmədli ərazisində ev tapmaq mümkün deyil. Deməli, hər iki otaqdan bura balkona açılır. Təmir yeni təmirdir. Qardaş deyir ki, ev sahibi deyir ki, endirim də eləyəcəm. Ona pul lazımdır. 9 mərtəbəli binanın 9-cu mərtəbəsində hörmətli izləyicilər. Liftli qazlı binada sənəd kupçadır. Qiymət 169 min manatdır. İstilik sistemi kombidir. Burada şkafına qədər, radiatorlarına qədər, pərdələrinə qədər hamısı qaydasındadır. Allahın köməyi ilə endirim də olacaq. Neçəyə düşdü? Hə, hesablamadın? Hə. 2100. 2100 əladır. Hamam sanuzel ayrı-ayrılıqda, aksesuarlar qaydasında, havalandırmasına qədər qaydasındadır. Bu mənzillə bağlı kimə nə maraqlıdırsa zəng vursun. Mətbəx mebeli də qəşəngdir, səliqəlidir. Baxın burada xaladelnikin yerinə qədər skvaznoy mənzildir. Deməli burada baxın burada paltar sərməyə yerimiz də var. Oba market, Al market, orada uşaq bağçası var. Ətraf bütün yaşayış obyektlərindən zəngindir. Binanın arkası Neapol qurulu. Hə, binanın arxası qardaş sağ olsun məlumat verdi. Neapol dairəsidir. Deməli marşrutlardır. Metroya, yəni buradan 5-10 dəqiqəyə yəqin ki, rahat şəkildə gedib çata bilirsiniz. Belə, kimə nə maraqlıdırsa zəng vursun, mənə gəlir ətraflı məlumat verdim. Sağ olun, salamat qalın.